Təbiət hadisələri yaşadığımız planetin bir hissəsidir. Çoxumuz dünyada mütəmadi olaraq yağışın və qarın yağmasına öyrəşmişik. Lakin təbiətdə olan bəzi hadisələr ağır fəsadlarla nəticələnir. Bugünkü videomuzda dünyamızda baş verən ən təhlükəli təbiət hadisələri haqqında olacaq. Amerikanın New Mexico ştatında hər il qış fəsli normal bir şəkildə keçirdi. Ancaq 2020-ci ilin yanvar ayında ştatın sakinləri səhər durub işə getmək istədikləri an küçədə saxladıkları maşınlarının donduğunu görüblər. Biraz yağışın və biraz qarın yağması və temperaturun -40 dərəcəyə düşməsi nəticəsində bu mənzərə ortaya çıxıb. Maşınların üzərindəki buzun qalınlığı 12 mm olduğu deyilir. Maşınların təkərləri də donub sıradan çıxıb. Şəhər sakinlərinin dediyinə görə, son 100 ildə birinci dəfədir havanın temperaturu belə dəyişib. Bizə dənizin fırtına dalğalarının sudan ibarət olduğu məlumdur. Ancaq İrlandiyada şəhərlərin birində buz kristallarından ibarət fırtına dalğaları meydana gəlib. Əslində bu qeyri-adi təbiət hadisəsi deyil. Alimlər deyirlər ki, belə hadisələr buzlu suda dayanmadan güclü küləklərin əsməsi nəticəsində meydana gəlir. Bu təbii fəlakət bir çox insanların evlərin dağılmasına və şəhərdəki yolların bağlanmasına səbəb olmuşdur. Sakinlər bu təbiət hadisəsi qarşısında çaşbaş qalmışdılar. Çünki qarlı havalarda yolları və evlərinin önlərini əllə təmizlədiklərini, ancaq buzları necə təmizləyəcəklərini bilmədiklərini deyirlər. Məncə günəşi gözləmək lazımdır. ABŞ-ın Senteni şəhərindəki bu mənzərə nağıllar aləminə oxşayır. Binalar və evlər tamamilə donub. Əslində bunun məntiqli bir açıqlaması var. Belə ki, bu hadisədən bir gün əvvəl şəhərdə fırtına fəlakəti baş verib və gecə də havanın temperaturunun -30 dərəcəyə düşməsi nəticəsində ortaya belə bir mənzərə çıxıb. Şəhər sakinləri buzları çəkiclə dağıtmağa çalışsalar da buna nail ola bilmədilər. Çünki buzun qalınlığının 10 sm olduğu deyilir. Görəsən çöldən belə donan evin içərisindəki temperatur necə olar? İnanmıram ki, kimsə bu evlərin içində bu təcrübəni aparmaq istəsin. Ən azı 5 insanın ölümünə səbəb olan dəniz köpüyü fəlakəti Fransanın qərbində meydana gəlib. Dalğanın hündürlüyü 3 metrə çatan bu təbii fəlakət ilk başda faciələrə səbəb olsa da, ancaq sonra insanların əyləncəsinə çevrilib. Çünki şəhər köpüklə dolu idi. Dəniz köpüyündə üzmək çox əyləncəli görünür. Bu inanılmaz mənzərə şəhərə doğru irəliləyən qum fırtınasıdır. Dünyanın bir çox yerlərində bu təbii fəlakətlər baş versə də, ancaq Cənubi Koreyadakı bu təbii fəlakəti digərlərindən fərqləndirən onun sürətidir. Belə ki, saatda 180 km irəliləyən qum fırtınası səmada bir həftə oksigen çatışmamazlığa səbəb olub. Belə bir təbii fəlakəti görən kimi mütləq qapalı yerə girmək lazımdır. Əgər çöldə qalsaz qum içində gömülmək və kör olmaq şansınız var. Bu adam kimi fırtınaya doğru yox, fırtınadan qaçmaq lazımdır. Bəzi insanlar qum fırtınası fəlakətində suya girməyi məsləhət görürlər. Ancaq bu yanlış düşüncədir. Çünki hər an dənizdə tornado fəlakəti baş verə bilər. ABŞ-ın Montana ştatında dünyanın ən güclü küləkləri əsir. Burada küləkli havalarda çölə çıxmaq məsləhət görülmür. Çünki külək saatda 180 km sürətlə hərəkət edir. Görüntülərdən də göründüyü kimi, çöldə hərəkət etmək hardasa mümkünsüzdür deyə demək olar. Belə güclü küləyə görə də burada havanın temperaturunun -75 dərəcə olduğu deyilir. Çinin Aksu şəhərindəki insanlar şəhərdəki çimərliyə gedəndə çətirləri də özləri ilə bərabər götürürlər. Çünki günəşli və gözəl bir gündə havanın temperaturu anidən dəyişərək dolu yağmağa başlayır. Bu təbiət hadisəsi şəhərdə tez-tez baş verdiyinə görə, şəhər sakinləri artıq bu təbii fəlakətə qarşı hazırlıqlı olurlar. Zəlzələlər ən təhlükəli təbiət hadisələrindən biridir. Təəssüflər olsun ki, Nepal ölkəsində sakinlər tez-tez bu təbii fəlakətlə üzləşirlər. Ən son 2017-ci ildə baş verən zəlzələdə 350 insan həlak olmuşdur. 7 bal gücündəki zəlzələ nəticəsində ölkənin şəhər yollarında çatlar əmələ gəlmişdir.
Ancak planetimizin səthindəki ən böyük çatlar Şərqi Afrikanın Rift vadisində əmələ gəlib. Bu çatlar sanki qitəni iki yerə ayırıb. 56 kilometrə uzanan çatların bəzi yerləri o qədər geniş və dərindir ki, burada 6 mərtəbəli bir binanı yerləşdirmək olar. Çox güman ki, belə bir zəlzələ yenidən baş verərsə, Afrika qitəsi iki yerə bölünəcək. Tornado fəlakəti insanlara məlumdur. Bəs alovlu tornado desəm, əminliklə deyə bilərəm ki, bir çox insanların bundan xəbəri yoxdur. ABŞ-da baş verən tornado yanan bir evi dağıtması nəticəsində evdəki alovları özünə çəkmişdir. Bunun nəticəsi olaraq bir çox meşə yanğınlarına səbəb olmuşdur. Tornadodakı alovun temperaturunun 800 dərəcə olduğu deyilir. Bu tornado həqiqətən digər tornadolara görə çox təhlükəlidir. Ancaq onun uzunluğu o qədər də böyük deyildir. Tarixə nəzər saldıqda isə dünyanın ən böyük tornadosu 1932-ci ildə Yaponiyada baş verib. Bu tornadonun hündürlüyü 183 metr, eni isə 305 metr olub. Saatda 200 km sürətlə irəliləyən tornado şəhərdəki qaz xəttlərini dağıdıb, alovların yaranmasına səbəb olmuşdur. Bu təbii fəlakət nəticəsində yüzlərlə insan həlak olmuşdur. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək